Dostlar salam və hər zaman kimi hər vaxtınız xeyir olsun. Həftənin texnoloji gündəmində çox maraqlı və bir o qədər də qeyri-adi bir hadisə yer alır. Son 2 gündür ABŞ-ın və bütün dünyanın sosial media gündəmində yad planetlilərin yenidən dünyaya gəlişi ilə bağlı məsələlər müzakirə olunur. Əslində yenidən demək bir o qədər doğru deyil, çünki yad planetlilərin əvvəllər dünyaya gəlməsi ilə bağlı çox məsələlər müzakirələrə səbəb olubdu, lakin onlar rəsmi olaraq sübuta yetirilməyibdi. Bunlar sadəcə iddia və müamma olaraq qalıbdı və bu məsələnin yenidən gündəmə gəlməsinin əsas səbəbi də son bir ay ərzində ABŞ Hərbi Hava Qüvvələrinin ABŞ səmasında və Kanada ilə sərhəd olan bölgələrində düz 4 ədəd uçan naməlum obyekti vurması olubdu. Və bütün bunlarla bağlı ABŞ-ın prezident administrasiyasında Ağ Evdə briefing keçirilibdi. Eyni zamanda Pentagondan gələn açıqlamalarda var ki, bu obyektlərin dünyanın kənarından gəlməsi istisna edilmir və bu tiplə açıqlamanın verilməsi həqiqətən insanlarda yenidən təşviş oyadırdı və bütün dünyadan, Cənubi Amerikadan, Uruguaydan, Şimali Amerikadan, Çindən müxtəlif görüntülər yayılıbdı TikTok sosial şəbəkəsində və həmin görüntülərdə də uçan boşqapların qeydə alındığı iddia olunur. Gəlin, bütün bu məsələləri başdan sona doğru Azərsəlin təqdimatında Teknews-da detallı müzakirə eləyək. Gəlin ilk hadisədən başlayaq. 4 fevral tarixində ABŞ-ın Cənubi Karolina əyalətində hava məkanında bir uçan naməlum obyekt peyda olunubdu. Həmin obyektin görüntüləri də var idi. Daha sonra hərbi hava qüvvələri həmin obyektə müdaxilə ediblər və məlum olub ki, həmin obyekt uçan bir balon imiş və araşdırmalar nəticəsində məlum olub ki, bu Çin tərəfindən göndərilmiş cəsus bir obyekt ola bilər. Çin tərəfindən dərhal əlaqə saxlanılıb və onlar da təsdiqləyiblər ki, bu balon onlara məxsusdur. Sadəcə tələbə bir layihəsiymiş, necəsə gəlib çıxıbdı hava məlumatını toplamaq üçün ABŞ-ın hava məkanına. Yəni, belə bir hadisə baş veribdi və bu məsələ qapanıbdı. Lakin sonrakı baş verən 3 hadisə ardıcıl olaraq 3 gün ərzində ABŞ-ın hava məkanında yenidən uçan naməlum obyektlər peyda olunubdu və rəsmi açıqlamaya görə də həmin obyektlər heç də hava balonu deyillər. Bu hadisələrdən növbətisi 10 fevral tarixinə təsadüf edir ki, ABŞ hava məkanında yenidən naməlum bir obyekt peyda olunur Alyaska üzərində. Radarlar müəyyən edə bilmirlər ki, bu obyektin növü nədir? Yəni, bu qırıcı bir təyyarədir, yoxsa adi bir drondur. Ona görə də ABŞ-dan 2 ədəd F-22 qırıcı təyyarəsi havalanır və həmin obyekti müşahidə edirlər. Biden-dan gələn əmr sayəsində də növbəti addımda həmin obyekt vurulur və yerə endirilir. Sadəcə qalıqlar elə bir əraziyə düşür ki, onun hələ ki axtarışları mümkün deyil, hava şəraiti ilə bağlı olaraq. Yəni, həmin ərazilər çox soyuqdur, orada axtarış apara bilmirlər. Bu sonuncu hadisə olmur. Cəmi bir gün sonra, 11 fevral tarixində Kanadanın Yukon bölgəsində yenidən naməlum bir obyekt tapırlar radarlar. Həmin obyektin yenidən yerə endirilməsi üçün Kanadanın baş naziri və ABŞ prezidenti Joe Bidenın ortaq qərarı ilə 2 qırıcı təyyarə Kanadadan, 2 qırıcı təyyarə də ABŞ-dan qalxır və həmin naməlum obyekti müşahidə edirlər. Sonradan gələn əmr vasitəsilə yenidən raket zərbələri ilə həmin naməlum obyekt yerə endirilir. Yəni vurulur. Bunun da səbəbi ondan ibarət idi ki, radarlar bir təhlükə hiss eləmişdilər və onların düşüncəsinə görə bu mülki hava nəqliyyatına əngəl yarada bilərdi, təhlükə yarada bilərdi. Ona görə də bu naməlum obyekt mütləq bir şəkildə vurulmalı idi. Amma təəssüflikdən bu da sonuncu hadisə olmur. Cəmi bir gün öncə 12 fevral tarixində Huron gölü üzərində 6 kilometrlik bir məsafədə radarlar yenidən naməlum bir uçan obyekti təyin eləməyə bacarırlar. Yenə qırıcılar qalxır və həmin obyekti vurub qalıqlarını yerə endirirlər. Hələ ki, qalıqlar üzərində araşdırmalar davam edir, lakin bu hadisələrin təkrarlanması Ağ Evi məcbur eləyir ki, bir briefing keçirsin. Pentagondan da açıqlamalar gəlir və çox maraqlı iddialar var. Bidenin də bununla bağlı bir açıqlaması olub. Gəlin, baxaq görək, bu hadisələri ABŞ hökuməti necə şərh edir. ABŞ-ın prezident administrasiyasının briefingindən və Pentagondan gələn məlumatlara əsaslanaraq ümumi belə bir nəticə çıxarmaq olar ki, birinci hadisə, hansı ki 4 fevral tarixində baş tutdu, həqiqətən Çindən gələn bir balon idi. Yəni, insanın yaratdığı bir uçan naməlum obyekt idi və onu
vurubdur ABŞ hərbi hava qüvvələri, lakin son 3 hadisə 10-11-12 fevral tarixlərində görünən o naməlum uçan obyektlər müəmmalı olaraq qalır, çünki bunun üzərində rəsmilər hələ də araşdırma aparırlar. Birinci hadisədə 8 bucaqlı bir formada naməlum uçan obyekt görülübdür, çünki həmin qırıcılar həmin obyekti vurmadan əvvəl ətrafında süzürdülər və onu analiz edirdilər və belə məlum olub ki, həmin obyekt mühərriksiz bir formada hərəkət edir. Bu səbəblərdən də ABŞ-ın rəsmiləri, həqiqətən Prezident Administrasiyası istisna eləməyib ki, bu dünyadan kənar gələn bir vasitə ola bilər. Yəni, bunu istisna eləməyiblər. Tam araşdırmalar bitəndən sonra rəsmi açıqlama veriləcək. Çünki bununla paralel olaraq hal-hazırda ekranda mənim sağımda, solumda görürsünüz. Bütün dünyadan naməlum uçan obyektlərin uçması ilə bağlı videolar gəlir. Buna görə də sosial media təşviş içindədir. Yəni təşvişdə olmasının səbəbi də ABŞ dövlət rəsmilərinin belə açıqlamalarıdır ki, onlar istisna etməyiblər bu hadisələri və hələ ki, müəmması özünü qoruyub saxlayır. Amma məsələnin bu qədər şişməsinin bir səbəbi də insanların uçan naməlum obyekt anlayışına həmişə uçan boşqab kimi yanaşmalarıdır. Çünki ABŞ-ın rəsmiləri uçan naməlum obyekti ona görə adlandırırlar ki, o uçan vasitənin nə olduğunu bilmirlər. Yəni, bu drondur, təyyarədir, yoxsa başqa bir vasitədir. Uçan naməlum obyekt o demək deyil ki, bu mütləq bir şəkildə dünyadan kənar gəlibdir. Hər hansısa bir yad planetlər bunu sürüb dünyaya gətiriblər. Hər halda işıq sürəti ilə hərəkət edib dünyaya gəliblərsə, niyə benzinlə işləyən raketə qurban gedirlər? Yəni, benzinlə işləyən təyyarədən raket onları məhv edibdir. Yoxsa həqiqətən kəşfiyyata gəliblər və bir məsələ də məlum olub ki, həmin o uçan naməlum obyektləri idarə edən hər hansısa bir vasitə olmayıb. Onlar tamamilə pilotsuz bir formada idarə olunublar və həmin hava məkanında hərəkətləri təmin olunubdur. Yəni, ümumi məsələlər bundan ibarətdir. Hələ də müəmmalar qalınıbdır, saxlanılıbdır. Bəlkə də nələrsə ortaya çıxacaq, bəlkə də bununla bağlı filmlər çəkiləcək. Amma məsələ ondan ibarətdir ki, hal-hazırda dünyada ən çox danışılan məsələlərdən biri də ABŞ hava məkanına daxil olan son 3 gündə bu naməlum obyektlərdir. Belə dostlar, ümid edirəm ki, bu xəbər sizlər üçün maraqlı və müəmmalı oldu. Rəy bölməsində öz fikirlərinizi mütləq bölüşün. Ümumiyyətlə, yad planetlərin varlığına inanırsınız, yoxsa yox və təbii ki, kanala abunə olmaq və bildirişləri açmaq da yaddan çıxmasın. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.